kardeşler çıkış edildiler. Allah razı olsun. Ben de inşallah kısa mersiyeyim. Zahmetimi tamam edip veririm. Ezlerimiz inşallah sözlerim diyerler. İnşallah bir kısa mersiye dedik ama ses verin de inşallah ne garantin ses verersin. Sen yarımda kana battın, anacım başın sağ olsun. Daha ben murada çattım, anacım başın sağ olsun. Sen yarımda kana battın, anacım başın sağ olsun. Daha ben murada çattım, anacan başın sağ olsun. Eli laylay, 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 eli laylay. Ses verin bunu güzel diye. Eli laylay, eli laylay, eli laylay, eli laylay, eli laylay, eli laylay, eli laylay. Elilaylay, elilaylay. Sana yazmışım erize, ama kanlı göz yaşımla. Beni ayrı saldı düşmem, bacımım da kardeşimle. Eledim bedem yağırdı, ama cülleler başımla. Eledim bedem yağırdı, ama cülleler başımla. Başını senin ucağım, başını senin ucağım. Anacan başın sağ olsun. Anacım başın sağ olsun. Sen yerimde kana battın, anacım başın sağ olsun. Dahimem murada çattım, anacım başın sağ olsun. Eli laylay, eli laylay, eli laylay, eli laylay. Ama sayili bayi, hakkı eşkiyle sıkıldım. Hevesi şehadetiyle, şurada namaz kıldım. Göz açıp Hüseyin'i gördüm, göz açıp Hüseyin'i gördüm. Elini öpüp yıkıldım, göz açıp Hüseyin'i gördüm. Elini öpüp yıkıldım, yatan elleri uyattım. Yatan elleri uyattım, anacan başın sağ olsun. Eli laylay, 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 eli laylay. Ali laylay, ali laylay. Ben sana dinde bir söz demişsem kaşın göz üstte. Ölürüm irak gözünden, hedef üstte, hak söz üstte. Ali Ekber'in atası başımı alıp diz üstte. Yaralı kumusta yattım, anacan başın sağ olsun. Eli laylay, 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 eli laylay. Eli laylay, eli laylay, eli laylay, eli laylay. Beni sevmeten yolunda, ama can feda veripsen. Beni sevmeten yolunda, ama can feda veripsen. Üreğin sefalı olsun, dilime sefa veripsen.
Sus etip dolunca dilden Eliye dua edip sen Sus etip dolunca dilden Eliye dua edip sen Seni eşkimi çok attım Anacan başın sağ olsun Seni eşkimi çok attım Anacan başın sağ olsun Eli lay lay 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 Bir daha Eli lay lay eli lay lay اسمك العظيم العظيم الأعز الأجل الأكرم فبالحسين يا Çeşirinler gelmişem gene üz üze Niye danışmışsan susmuşsan dayı Bir defa elini tutabilmedim İçli nefesini hiç eleyebilmedim Değiller oğul dayısına çok okşayır Sustum hiç ne diyebilmedim dayı Anamın gözleri yaşlı kaldı Kardeş diye çağırdı Nenemin gözleri seni aktarır Adını çekende dünya ağlayır İnan ki yokluğun kalbimizi dağlayır dayı Bir şey dedim, Ercun, Ali Ercun. Zehra. Bu üç sesli bacakların gözümün şığıdır. Azadlık yaşında doğan göy kuşağıdır. Üstündeki ayıldır. Gelir benim kuşuma. Ulduz onun karşına Bu üç renkli bayrağım Gözüm Üç renkli bayrağım Bize tesellidir dayaktır Yolumuzun üstüne Işık satan dayaktır Çok sağ ol Zehra, teşekkür ederiz. Bir şey de kaydedeyim yine. Aziz şehir kardeşimiz Ali, Zehra balamızın da dayısı. Ağlama şehidimiz, gözünün yaşası, oğlanın yeri cennettir, oğlanın kanlar yedi kan. Ağlama şehidimiz, gözünün yaşası, oğlanın yeri cennet, oğlanın yeri cennettir, oğlanın kanlar yedi kan. Ağlama şehidimiz, gözünün yaşası, oğlanın yeri cennettir, oğlanın kanlar yedi kan. Ağlama şehidimiz, gözünün yaşası, oğlanın yeri cennet, oğlanın kanlar yedi kan. Ağlama şehidimiz, gözünün yaşası, oğlanın yeri cennet, oğlanın kanlar yedi kan. Ağlama şehidimiz, gözünün yaşası, oğlanın yeri cennet, oğlanın kanlar yedi kan. Ağlama şehidimiz. Gel gözünün yaşını sildim. Bir daha ağlama şehit anası. Tökme yanağına göz yaşlarını. Kalbimi dağlama şehit anası. Şehitler masumdur, nurdur, ziynetti. Ah şehitlerin yeri cennetti. Ona yas saklama şehit anası. Şehit mezarları pirdi ocaktı. Vətən torpağında yanan çıraqdır. Şəhidlər ölməyib, diridir, sağdır. Qəlbimi dağlama şəhid anası.
Çok sağ olun. Çok sağ olun. Çok sağ olun. İyi sen şiir demek için Hüseyin Ağam Erzal'da. Bismillahirrahmanirrahim. Vatan beni yetiştirir bu ellerden yollara. Allah'a ısmarlayıp boş oturma, çalış değil hizmet ele vatana. Sürüm sana halal olur son baş yaşam düşmeler. Maaşı delik mi? Maaşı delik. Dövmez yeri mi? Dövmez yeri. Azerbaycan aşkı. Başka. Bismillahirrahmanirrahim. Bütün şehitlerin, şehit valdemlerin, şehit evlamların karşısında ben şahsen baş eğdim. Ben şehitlerimize titriyorum. Allah sizden arzusunda olan bizim şehitlerimizle bizim başımızın tatlı, bizim tatlı. Bizim için biz sahada insanları biraz çetin de olabilir bizim için. Ama o məqamları biz dərk eləyə bilsək, həm kədərlənməli, həm də çox sevilməliyik ki, Allah bu məqamları bizlərə, bizim qardaşlarımıza, millətimizə nəsib edir. 30 il bizim torpaqlarımız tapdaq altında oldu. Bir az da qiriyyəti, kişiliyi, həlli olan insanlar ola bizim kətdə o hissləri keçirmirlər. Mən xaricdə, başqa millətlərlə verdi olurum. Təkcə ermənilər yox, başqa millətləri də görəndə insan qəlbinin dərinliyində xəcalət hissi keçirir. Bizim torpaqlarımız bunlar bilir ki, mən Azərbaycanlıyam. Amma biz həm də ermənilərdən çoxuq. Biz həm də ermənilərdən fəal, qiriyyətli xalqıq. Göstəririk ki, bu cəmiyyətdə olduğumuz cəmiyyətdə bunu hamı təsdiq eləyə bilər. Biz göstəririk ki, biz fəalıq, çalışqanıq, zəhmətkeşik. Amma bizim torpaqlarımız yenə işğal altındadır. Valla bəlkə də indi deyirəm, kətdə o hissləri insanlar keçirdə bilmir, kənd ki, elə obadır bilmirsən. Amma o başqa xalqların yanında olanda adam o hissləri keçirdir, xəcalət hissi keçirdir. Nə qədər haqlıq tapdı bütün insanlar. İndi nə qədər, nə dərəcədə bizim torpaqlar indi inşallah, Allah nəsib eləsin, hamısı azad olur. Ki, o başqa hansı ki, hələ var, bizim torpaqlar saxtaq altındadır, ya mənimsəyirlə. Allah şəhidlərimizi İmam Hüseyn ağa ilə məşhur eləsin. Kərbəla şəhidləri ilə məşhur eləsin. Allah şəhidlərimizi bizlərə şəfaətçi qərar versin. Bizləri öz həyatda yaşayışımızla onların yanında xəcaləti eləməsin. Yəni Allah bizə yaxşı yaşayış tərzi nəsib eləsin. Eləyə bilək onlara layiqli həm yerlərdən, millətdən olaq, qardaşlardan ola bilərik. Şəhidlik uza məqamda. Allah yenə də deyirəm, qəlbində istəyicdə olanlara nəsib eləsin. Amma biz də öz əməllərimizlə bura gəlməklə elə biz kiçik bir iş görmüşük. Amma bəlkə də böyük bir işdir. Allah məqamında kiçik əməl yoxdur. Ona görə inşallah lazımdır ki, belə işlərdə kəndimizin hamısı iştirak etsin. Kimin imkanı var? Üzürlü Zəfərdən kimsə gəlməyibsə, gəlməyib, evi yox. Amma yenə də hər birimiz əsgərlikdə ola bilərdik. Yəni ki, o vaxtı çatan əsgərliklərdir. Onun oğlu da şəhid ola bilərdi, qardaşı da şəhid ola bilərdi, özü də şəhid ola bilərdi. Yəni, bir az insanlar əgər düşünsə ki, orada mənim öz oğlum da yata bilərdi, qardaşım da yata bilərdi. Ya mən də orada yata bilərdim, mənim düzdü şəhidlərim bizim ziyarətimizə ehtiyacları yoxdur. Amma gərək dəstək olur, gələ ki, cəmsərbərlik ruhu olsun bizdə. Elə bir-birimizə də hər yerdə dəstək ola bilər. Sadə bir işdir orada gedib, qardaşlar orada şəhidlərdən. Xiyabanı nə adlandırırlar?
onu kaşır edirler. Ama bir ağız aymak, bir üzüm istəyirəm, nəsə bir bəhanə tapmaq, bir nə bilim orada nə isə düzdür, bu belədir, onlar təbiidir, onu həməşə olur, adamdan xatəmə elə olur. Şeytana güc gəlmək lazımdır, gəlib kömək olmaq, dəstək olmaq lazımdır. Ən kiçik, yanında orada dur, işləyə bilirsən orada dur. Nə bilim, pulun yoxdur, elə belə getir, nəsə elə gidir. Eləyin, bunun şeytan sizə güc gəlməsin, mən öz kəndimin cəmatına müraciət edirəm. İndi kimlərə nə qədər çatar? Lazımdır şeytanın vəsvəsəsinə uymaq. Ki, filan kəs eləyir, filan kəs oradadır, mən ona görə getmirəm. Gəlin bu işləri atağın başımıza. Gəlin şəhidə görə gələcək. Gəlin millətçiliyimizə görə gələcək. Xalqımıza, elimizə görə, bizim kəndimizin fəxr eləməli bir neçə işləri var, bir neçə adamları var. Biz biz onlara çox sevmişsin deyəsən, ancaq adam ürəyət olur. Onlara dəyər vermək lazım. Hər bir xırda işə, xeyriyə işinə dəyər vermək lazım. Baxıllıq insanın ən pis düşmənidir, ən böyük düşmənidir. Gəlin o baxıllığa güc gəlir. Bir şey eləyə bilmirsən, heç olmasa onu dalıda pis danışıb özə günah qazanmasın. Paxıllıqımızı, özümüzü inkişafdan saxlayır insanları. Sən ona paxıllığını edirsən, özün inkişafdan alır. Ona görə gəlin, şeytana lənət toxuyalım, şeytana güc gələcək. Gəlin belə tədbirlərdə, inşallah, yığışaqın bir yerdə. Bir insanla sən əsədə tanıyırsınız, gələk elə hamur bir-birindən mehriban olsun. Mehriban dövsən, hökuman dövsən ondan uzaqlı. Gəlin, şəhidin yanına bir yerdə. Şəhidə görə gəldin, ona görə yox, mənə görə yox, Mirziyə görə yox, şəhidə görə gəldin. Sən fikirləş orada sən övladın olasın. Qismət eləcəyiz, o böyük məqamda, oradadır. Mən uzun şəhsən onlara deyirəm ki, Allah onlara çəkir. Hər dərkən edilə, hər birimiz. Daha nəmiyyət verəm, yenə də Allah şəhidə, rəhmət eləsin, Allah var. Bizim birliyimizdə kürək olsun inşallah, şeytana güc gələ bilək. Ən mühümü odur ki, biz hər bir işimizdə şeytana güc gələ bilsək, inşallah yaxşı olar işlərimiz. Qardaşa da öz təşəkkürümü bildirirəm. Məni tanımır, mən onu tanıyıram, izləyirəm. Əlhamdülillah, o da işlərində irək üvəli gedir, demək istəyirəm. Əvvəl başladığım itəyidim ki. Təşminləşirəm, həmdürlük çox gecəm. Burada zəhmət çəkib gəldim. Bütün Azərbaycan şəhidləri, bizim şəhidlərimiz. Allah bizə, şəhsən bizə təşəkkürümü bildirirəm. Çox sağ olun, Allah razı olsun. Çox sağ olun, təşəkkür. Məcəl, məhiyyə, məhiyyə, Muhammedin və əli Muhammed. Və məməti, məmətə, Muhammedin və əli Muhammed. Yəni, hacı buyurdu ki, şəhidlərimizə layiq olar. Ziyarət aşırı bu vasit istəsində buyurur ki, İlahi, bizim yaşayışımızı və ölümümüzü Muhammedi qərar verginən inşallah. Bizim də şəhidlərimizə o zaman layiq ola bilərik ki, onların tökdüyü qan hədərə getməsin, biz Muhammedi yaşayır. İmanlı, əxlaqlı və təpərvər şəkildə yaşasa, o zaman biz şəhidlərimizə layiq olacaq. İnşallah şəhidlərimizin qanına hədərə getməyəcək. Assalamu alaykum cəmiyyən və rəhmətullahi və bərəkətuhu. Assalamu alaykum. Allahumma qfir lil müminin vəl müminat, vəl müslimin vəl müslimat, əl-əhiyyə minhum vəl-əmvət, və bihaqq hürmətü suratü mübarəkətül fətihədə məqsəl.